Əzizim vətənlərim, bu günləri Ağcabədi şəhərində qəhrəman, igid, cəsur bir şəhidimizin ocağındayıq. Qəhrəman şəhidimiz Həziyev Xəyal Feyruz oğlu. Ağcabədi şəhər Eldəniz Sadıqov küçəsi ev 81-də. Bax, məhz bu evdə doğulub, büyüyüb, boya başa çatıb və bu günləri şəhidimizin anası, atası zəng edib, şair, oğlumun ad günüdür dedi və mən də canla başla gəldim şəhidimizin ad gününün qeyd olunmasında iştirak edeyim. Bax, bu şəhidimizin adına tortlar hazırlanıbdır. Mən bütün şəhidlərimizin ruhu şad olsun deyirəm və bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Bugün 33 yaşı tamam olur. Yaşın mübarək. Şəhidim, Allah səninlə bərabər xəyal, bütün şəhidlərimizin ruhunu şad eləsin. Və onu da qeyd edim ki, şəhidlərimiz ölmür. Mənim bu çıxışımı dinləyən dindar qardaşlarımızdan da üzr istəyirəm. 1400 il bundan öncə şəhid olan İmam Hüseyn ağamız ölmədi, şəhid oldu, nə cür yaşayırsa, bax, bunun ispatıdır. Şəhidlərimiz ölmür, mən deyirəm. Onun ispatı İmam Hüseyn ağamızdır. 1500 ildə keçsə, bax bu, 2000 ildə keçsə, bütün şəhidlərimiz yaşayacaq. Nə qədər xalqımız var, yaşayacaq şəhidlərimiz. Şəhidlərimizin yaşamasında ispatı İmam Hüseyn ağamdır. Və İmam Hüseyn ağam Kərbəlada şəhid oldu. Kərbəlada şəhid oldu. Onu hamma yaşadan xanım Zeynəb oldu. Bu günləri də görün, xanım Zeynəbin ad günüdür. Bax, bu şəhidimizin ad günü xanım Zeynəbin ad gününə düşübdür. Və bizlər də bütün bax bu şəhidimizin ana, bacıları, sizlər də şəhidimizin adını yaşadasınız. Şəhidimizin bax belə adını yaşanması üçün ayaqda durasınız. Mən şəhidimi yaşadacağım deyib, ağlamaq yox, özünə qapanmaq yox. Oldu mu anam? Mən şəhidimi yaşadacağım, ayaqda duracağım. Onun ara şiir yazılması, ona kitab yazılması, ona film çəkilməsi, onun adının küçüyə verilməsi üçün mən yaşayacağım, ayaqda duracağım deyə yaşayasın. Oldu mu anam? Mən sənin qarşısında baş əyirəm. Və bütün şəhidlərimizin ruhu qarşısında da mən baş əyirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bütün şəhidlərimizin ruhuna da bir salavat zikri hədiyə eləyək. Allahümma salli əla Muhammedin və Ali Muhammed.